Ay belə salam əleykum. Əleykum. Necəsiz? Çox sağ olun. Kimə baxırdınız? Biz səndən danışaq, sizdən danışaq. Gəl səndən danışaq, daha sənin olsun. Oğlum filminin rejissoru Nicat Əkrəm. Baş rol aktyorları Çingiz Əlzadə və Firuzə Hüseynzadə. Şap. Nə tərsiz? Səndə bir video var, qəşəng olduq gəldik. Niyə belə oğlum filmindən sonra hamı belə bütün ölkəni salmısınız belə dərdə, bəlaya, 50 min izləyən bütün ölkə sayılır bro. olsun da. Gəldik yorumlara baxmağa. İzləyicilər nə yazır? İzləyicilər nə bildirib? Bəyəniblərmi, bəyənməyiblərmi? İndi oxuyacağımız yorumlardan sonra bəlli olacaq. Bəli, mən istəyirəm ki, Nicat Əkrəm bəy başlasın birinci. Asaslıq rejissor. Qəşəng əlimə uzun bir gəldi. İlk çıxdığı saniyə izlədim, ağladım. Sonra nənəmə izlətdim, ağladıq. Sonra o biri nənəmə izlətdim, ağladıq. Sonra valideynlərimə izlətdim, ağladıq. Sonra dostlarımı izlədik, dostlarla izlədik, ağladıq. Sağ olun, qəşəng yağladınız. Əslində belə deyim də, münasibət olaraq bildirsək, məncə biz çəkəndə də bu qədər çox təsir edəcəyini planlamamışdıq. Bu qədər çox gözləmirdik və izləyənlərin əksəriyyətinin yorumları oldu ki, ağladıq. Yəni xəbərimiz olmadan çox duyğusal bir filmdən izləyiciyə müraciət eləmişik məncə. Orada Fidan yiyordu ki. Mən adətən belə cavab verirəm ki, əgər Fidanın niyə öldüyünü başa düşməmisinizsə, həmin hissəyə bir də oturun təkrar baxın. O məqam elədir ki, xüsusən filmdə, yəni bir dəfəyə baxıb bəlkə də başa düşüləcək bir səhnə deyil. Özüm də sonra da başa düşmüşdüm. Məncə yəni 2 dəfə, 3 dəfə rahat o səhnəyə baxmalıdırlar, dəqiq müşahidə edəcək, ondan sonra artıq daşlar beynində oturacaq. Amma Fidan ölmək istəyirdimi? Yox. Bəlkə də ölmək istəmirdi ya da bunu hak eləmirdi. Burası öldü də day. Hər kəs öldürər sevdiyini. Allah rəhmət eləsin. Bizi ağladırlar, özləri kamera arxasında necə gülürlər, nıç. Əslində, ümumi kinonun məğzi ağlamalı olsa da biz kamera arxasında məncə yetərincə əyləndik. Özdə uzun bir proses idi, adasa çəkilişdən bu yana hesablayanda nə qədər düşdü? 8 ay. 8 ay, 8 aylıq bir periyoduydu. Biz çox əyləndik. Yəni axır səhnələrdə mən heç gülməmişəm, ağlamışam. Nicat bəyin bir TikTokda paylaşdığı edit var idi ki, hansı ki orada məni sürüyürdülər, ölüm səhnəm idi. Orada bir dəfə gözümü açıb gülmüşəm. Bu yorumu ona görə yazıblar. Əsas prezentasiyadır, təqdimat. Yəni biz özümüz əylənə bilərik, əsas odur ki, izləyici ağlayır. Bəli. Qəşəng. Alqışlayıram. Bu film çəkməyiniz yaxşı deyil, insan buna baxdıqca psixologiyası pozulur və baxdıqca sən bunu istəyirsən ki, yenidən canlandırasan. Bu böyük ehtimal bir valideynin rəyidir, övladını düşünən bir valideynin rəyi. Bəzi şeylər ondan ibarətdir ki, insan baxır, nümunə götürür. İndiyə kimi narkomaniya filmlərində necə ediblər? Narkotik öldürür, narkotik ziyandır, film başlamışdan əvvəl bunun fəsadlar haqqında məlumat və s. və ilaxır. Amma bizim yanaşmamız belə oldu ki, Narkotik öldürdü. Narkotik öldürdü. Amma narkotikin öldürənə kimi getdiyi bir yol var ki, bir adi insanın saf uşaqdan narkomana çevrilmə yolu. Və bu da ondan ibarətdir ki, insan bilmədiyi bir şey haqqında, heç vaxt yoxlamadığı bir şey haqqında ilk dəfədən ona çox maraqlı gəlir ki, bu görəsən necə bir şeydir ki, bunu istifadə edən hər kəs ölür və mən də bunu yoxluyum. Biz sadəcə o yolu ona göstərdik ki, bax, əgər yoxlasan belə olacaq. Yəni əvvəldən uşaq psixologiyasında uşağa desən ki, bunu eləmə, onu eləyəcək. Amma biz birinci bunu eləməyə göstərdik, sonra bunu eləməyin fəsadlarını göstərdik. O məncə daha insana təsirli olur ki, hə, bu elədiyi xoşbəxtdir, əvvəli xoşbəxtliklə başlayır, amma sonu çox pis vəziyyətdə bitir. Rejissor olaraq bu filmdə çəkməkdən ən çox belə zövq aldığınız səhnə hansıdır? Məncə o hansı səhnədir? Narkotik səhnəsi, narkotikdən istifadə elədiyimiz səhnə. Yəni bizi ən çox yoran məncə. Müəllimin də ən belə ləzzət deyir ki, sizə baxım ləzzət alın da. O səhnə əslində ola bilər, hə, Fidanla məsələn narkotikdən istifadə elədiyi səhnə. Orada elə bir şey istəyirdim ki, o bayaq dediyim tema ki, yəni birinci insanlar görməlidir. Bu necə hisslər oyadır, narkotik necə istifadə olunur, düzü tamaşa şəkildə göstərməmişik orada filmdə. Amma təbii ki, yəni sonluğunda hər şey aydın olur ki, bu nə qədər də həzverici bir şey olsa da sonu budur. Bu fəlakətlə bitən bir şeydir, problemdir. Aktyorlardan razı qalmadığınız hər hansı bir səhnə olur? Yəni aktyor oyunu xoşum gəldi.
Razı qalmadığım yox, daha çox aktyorla bir yerdə işlədiyimiz səhnə olur. Hansısa aktyorun oyunu zaten yanlış gedirsə, bu məncə rejissordan qaynaqlanan şeydir ki, izah düzgün getmir və həm özümdə problem axtarmağa başlayırdım birincidən, sonra da izah eləyirdim. Ondan sonra aktyorlarla bir söhbət aparırdıq ki, buradan mən nə istəyirəm, onlar mənə nəyi verməlidirlər. Ən çox yorulduğum səhnə bir şey olmuşdu. Ayna səhnəsi, Firuzənin telefonlarda danışdığı. Çünki orada Firuzə biraz küçək qadını kimi, küçək qızı kimi danışmalıydı. Firuzə onu biraz daha şirin və daha da köhnə fidan kimi danışırdı. Onun biraz istəyirdim hayasızlığı biraz versin. Orada biraz çox dubllər çəkdik. Bir də ki, o məşhur sən mənim anam deyilsən səhnəsi. Mənə bir dokundu. Sen benim anam değilsen. Onun əslində çox çətin çəkmədi. İlk başlarda biraz çətinlik çəkdik Onu sonradan. ilk 10 dubl biraz çətin oldu. Mənim ən çətin səhnələrimdən biri şey ola bilər. Biri Nihatla şəkildə çəkilən səhnə, biri də şey, o ki narkotik qoyduq, sonra mən səhər oyandım. Onu 2 günə çəkməyimiz falan, o çox çətin səhnə idi. Filmin biraz da məncə set cəhətdən bizi maraqlandıran hissələrdən biri də oldu ki, film çox müxtəlif yerlərdə çəkilib. Ev səhnələri çəkilib Şəkidə, evin çölü və yaxud da həyat səhnələri falan Şəkidə çəkilib. Evin iç səhnələri, ailənin olduğu səhnələr kafedə çəkilib və biz oranı gecələr ancaq istifadə edə bilirdik. Səhərlər yox, gecə saat 12-dən səhər saat 9-a kimi, hətta bəzi məqamlar olur ki, pəncərələri bağlayırdıq, qara pərdə ilə işıq düşməsin evin içinə. Gecə səhnələrini belə günorta çəkirdik. Əslində bir maraqlı cəhətlərdən biri də odur. Yəni müxtəlif vaxtlarda, müxtəlif zamanlarda çəkmək. Qısaca yatmamaq. O oğurluq səhnəsindəki o 1 dəqiqəyə görülən bir şeydə filmə onu yumum baxanda ki, o biz gəlirdik, tullanırdıq, evin içinə girdik. Tullananda da şəkildə. Mənim məsələn ən çətinlik çəkdiyim səhnələrdən elə birincisi də qalxmaqdır nərdivanda. Çünki yüksəklik qorxusu var idi məndə və düşünün ki, birinci balaca nərdivan idi da gətirdikləri və çıxıram, əlim nə o divara çatmır, nə də ki axırıncısına çıxamıram ki, əlim çatsın da ora. Sonra daha yüksəyini gətirdik nərdivanın belə ən axırına kimi də. Necədir belə çəkdik onu? 7-8 dubl olmuş. 8 dubl oldu. Axırda bir dənə qalxmaq qalxdım. Və orada Firuzəni çəkəndə biz ortada dubllərdə deyik ki, şey, dublör istifadə edirik. Orada sağlanım qaldı. Deməli belə, görürəm ki, axır vaxtlar setlərdə çoxdan olar. Nə aşağını çək. Deməli devam edir. O səhnədən də maraqlı hissələrdən biri. Təsəvvür yol belədir. Bu formada. Nərdivan qoymuşuq belə, nərdivan hər an bura açıb gedə bilər də. Firuzə nərdivan Məni ürəkdirər. Heç qarantiya verməyən bir nərdivan var. Mənə deyir ki, Firuzə nə var orada? Çıx da, məharətimi göstər. O qədər soyuqqanlı danışırdı ki məndən. Dedim ki, mən yıxılmayacağam da qətiyə, amma yol belədir, nərdivan belə dayanır da. Nərdivan əqqi çıxanda tərpənirdi. Axırda deyir ki, Nicat, heç kim tutmasın. Yuxarıdan altdan heç kim tutmasın da, yuxarıdan çəkiləndə altdan kimsə tutur ki, bəlkə də biz çıxaq. Firuzə ora çıxanda məncə bilmirdi ki, altdan heç kim Heç tutmayacaq. kim tutmayacağım mən. Firuzə ora çıxanda demiş ki, altdan biz tutacağıq, narahat olma. Mən də alta baxmadan çıxdım ki, heç olmasa o qorxu məni şey eləməsin də, təklifləməsin. Və çəkilir. Axırıncı Alman qadında Firuzə çıxıb, Firuzə deyirəm ki, Firuzə gəlin əvvəldən 3 billə çıx, stop verəcəm də, sonra təzdən çəkib güya çıxmışam 3 kimi. İndi çıxmışam. Mən çıxmışam, qalmışam yuxarı, əlimi uzatmışam belə aşağı. Firuzə qalıb belə. 3 dənə 3 billə çıx, dayanasın. 3 dənə çıxdım, dayanmışam ki, müəllim kameranı söndürübdü. Şəkil çəkilişi qısa oldu ümumiyyətlə, 3 gün oldu amma çox məncə çox ləzzət elədi. macəra oldu da orada şey o Gecə. o ki mən hansı ki narkotikdən istifadə edib sənə var deyə bir dənə xala gəldi üstümüzdə gecə ilə. Qonşu. Gecənin bir aləmi stop verməyib Nicat. Özü çıxdı getdi xala ilə maraqlanmağa. Mən hələ də oyun verirəm, operator mənə çəkir falan filan. Xala gördüm oradan əməlli səs gəlir. Düşmüşəm oradan əlimdə iynəm falan filan. Xala məni gördü əlimdə nərdivanı var idi. Sıxdı belə üzümə ki, hara gəlsən yaxın. 2 saat orada özümü inandırmağa çalışdım. Yo, hətta Androza qalsın. asistentlər Ayşə xanım falan gəlmişdi. Deyir ki, soyuq idi axşam, geyiniblər də. Deyir ki, qızlara bax, geyiniblər, jaketi belə bürüyüblər. Qızlara bax, hamısını soyundurub atırlar kənara.
Ay sən mənə baxıb gözünü ağrı. Ya özüm şəkilliyəm deyə rahat danışa bilirəm. Bəli. Günorta vaxtı çox qonaqpərvər olurlar. Gecə vaxt elə ki bir dəyişiklik olur. Ya da biz onları narahat eləmişik. Təzə ilin cəmaət evin qabağından gedirik. Tak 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 ayaq səsləri gəlir. Mən də orada Çingiz dedim, Çingiz öskür, biraz da dozunu artır, biraz da çox qoy, biraz da çox qoy. Çingiz orada öskürür, qusur, sözlərlər çıxardır. Nə pis oldum o səhnə qoyulmadığına ki, o qədər. Qoyulmadı, bəli, amma çox... Mən var burada. Boş tökürəm də. Bir film çəkilir, Androza qaldı. Nicat gedib üzr istəmək ki, bəs üzr istəyirik. Bir dəqiqəlik kadroyda verir. Mən üzr istəməm. Sən nə üzr istəyirsən? Ləhcələri Firuzə şirin idi. 3 günə şəkil ləhcəsini orada çözdürür. Tamam, Firuzə nətəsən? Yaşayım siz necə? Bəs filmin ən kulminasiya nöqtəsi var idi də, sonda Həsənin Fidanın binadan atmaq səhnəsi. Biraz o səhnədən danışmaq istəyirəm. Mən danışmaq istəmirəm. Niyə? O səhnə. Çünki təsəvvür edin ki, hamısı raket qutqadadır. Film çəkilişi yayda başlamışdı. Qısa qol. Sən qısa qol idin, mənim köynəm cırıq idi. Yağır, hava buz kimi, gələn gedən mənə belə eləyir ki, Hava soyuq hava. Bəli, dəhşət. Yəni təsəvvür edin ki, işıqçılarımız falan hamısı mənə acıq verirdi belə qalın kurtkalar geyinib. Özdə belə deyirlər ki, "Çək qutar gedək də, day, sənə görə biz üşüyürük." Nə? Kim üşüyürdü orada? Təzə payıza girdi, yaydan payıza keçib çox soyuq idi hava. Dəhşət. Mən necə o qədər açıq bir yer seçmişdim ki, onu çəkmək üçün. Nəysə və dedim ki, bir dubra çəkilməsə mən getdim də, yəni. Düşünün ki, Nicat məni oradan 3 dəfədə, 4 dəfədə hansı alınmasa o qədər atacıydı aşağı. Ona görə dedim ki, bərkdən dur Firuzə. Heç nə eləmə, gözlər yum da, onsuz da soyuqda ölürsən. Bir dəfəyə at. Bədənim o qədər soyuq idi ki, hiss eləmirdim də daşacada dəydiyimi. Oydu, bir dənə qorxdum, Firuzə oradan düşəndə. Tom bir at. Orada amma nəsə oldu sənə, o səhnədə. Elə bil ki, belə deyil. Burada da bir dənə daş var idi da, bura. Kürəyim burada idi. Axşam getdim ki, oyda şuranlar var. Nə bilim, ayaqqabımın ipi açıq idi, orada da dəmir vardı. Ayağım keçdi ora, donk deyə təkrar. Bir də başı üstə düşdüm. Səhər gözüm şişdi. Bir də sağ qolum çıxmışdı. Sağ deyib solu göstərmə. Sağ qolum çıxmışdı, bu tərəfdə yıxıldım. Asla saxlayan insanda ağzımı tutum ki, mən ağlamaq istəyirəm. Falan eləmək istəyirəm. Mən bilmirəm, sus, stop verin, sus deyə. Mən də bir... Bunu da nəzərə alanda ki, hansı ki biz Azərbaycan Film Akademiyasının aktyorları, bütün komanda orada Film Akademiyasının komandası idi. İstər texniki tərəf olsun, istər aktyor tərəfi olsun və məncə Azərbaycanda bu yaş ortalamasında yeganə film çəkilişlərindən biri ola bilərdi ki, hansı ki montajda da özümüz fəal iştirak edirdik, aktyorlar da özümüz idik, texniki komanda da özümüz idik. Yəni inanmıram ki, Azərbaycanda bu yaş ortalamasında hansısa ortaya film çıxara bilən bir komanda çıxar. Oğlun filmini ötürmək istədiyi bir mesaj da əlavə budur ki, narkotik təkcə sənin həyatını yox, həm də sənin ailəni, ətrafdakıları, sevdiklərini də məhv edir. Sevgilisi, anası, atasının psixoloji problemlərinin yaranması. Hara yerdə Aytac oldu deyə. Ana kimi ana idi özdə. Aytac pis oldu ya. Əyi, valla ən çox bunu istəyən aydı. Komedi filmi kimi gözəl alınıb, qarnım ağrıdı gülməkdən. Küçədə kim var yığıblar ora, deyiblər bu sözü də 5 manata. Çox sağ olun, təşəkkür edirik müstəqil və fərqli rəyiniz üçün. İnan ki, bu rəylər bizi sadəcə güldürür və daha da maraqlı olur. Və ümid edirəm ki, heç olmasa komediya kimi başa düşmürsünüzsə, komediya kimi gülüb, rahat şəkildə əylənmişsiniz. Bunun özü belə bizə xoş olar. Bu kommentariyalar sizi güldürür dediniz də. Aha. Bəlkə də güldürməsəydi daha ciddi iş çıxarda bilərdiniz ortaya ancaq. Müsbət tərəf daha çox oldu filmdə, yoxsa mənfi tərəf? Yəni izləyicinin yola çıxsa? Müsbət. Yəni bizim gözlədiyimizdən daha müsbət gəldi. Mən deyirdim ki, 10 rəydən bir 4-ü 5-i ən az linçləyər. Yəni olmadı. 10 rəydən cəmi 1-i, ikisi də çətin məncə. Biri çox mənfi rəy yazdı. Biz adicə o qala vaxtı belə Nicatla axırda o qədər montajdan sonra 3 nəfər oturub baxırdıq ki, kinoya. Özümüz
hardasa demək olar baxmaqdan yorulmuşdum. Və qala günü mən fikirləşmirdim ki, ora gələn insanlar orada wow bir reaksiya olar, amma hansı ki işıqlar yandı, mən arxamı çöndüm izləyici tərəfə. Orada mən ağlamayan çox az adam gördüm də. Yəni Özüm belə ağlamışdım. təəccübləndim ki, yəni wow, nəsə bacarmış orada. Gözəl bir hiss idi, gözəl bir Çox. marafon idi bizim üçün 8 aylıq. Başlamaqla, montajı, çəkilişləri. Çox yaxşı da bünövrə oldu məncə hamımız üçün. Yəni burada Nicatın da birinci rejissorluq işində böyük metrajda ilk işlərindən biri idi. Firuzə ilə mənim də yəqin ki, bu qədər önəmli obrazlarda ilk işlərimiz idi aktyorluq. Məncə çox yaxşı bünövrə işlərdən biri oldu bizim üçün. Ümumiyyətlə obrazlarınız ailəniz tərəfindən, yaxınlarınız, dost, özünüzün dost çevrəsi tərəfindən necə qarşılandı? Ay, mama ilə uzanıb qəşəng baxırıq da indi popcorn falan ki, hə, kinoya baxacağıq. Belə o şey hissləri, narkotik çəkmə hissləri falan gələndə belə oluram. Ki, görüm mama verəmişəm. Gizlin qaranlığı eləmişəm ki, otağı belə çönüb baxa bilim, görüm üzümdəki nə reaksiyadır. Amma bacım falan hamımız oturub baxmışdıq. Mənə belə baxırdı. Amma çox maraqlıydı. Dedi ki, yaxşı oynamışsın ya. Ay Firuzə! Belə məncə maraqlıydı. Aha, Aktyorlarımız olmağımızı bəyənmisiniz də. təbii ki. Biz də rejissorumuz olmağımızı bəyəndik. Məmnunum. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Bugünü sonlandırırıq. Gələn videolarda görüşmək ümidi ilə hamınızı sevirik. Sağ olun.